Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Həsənov Aytac, Fəs Akademiyanın təlimçisi. Bugün sizinlə birlikdə yaş məsələlərinə aid olan sınağın izahına baxacaq. İzaha keçməzdən əvvəl xatırlatmaq istəyirəm ki, bizim ödənişsiz dərslərimizdən, video izahlarımızdan xəbərdar olmaq istəyirsinizsə, 055-527-2599 menecer nömrəsi ilə və ya mik.altdan.xatfes Instagram hesabı ilə əlaqə saxlaya bilərsiniz. İndi isə gəlin keçək suallarımızın izahına. Birinci sualımızla başlayaq. Ayşənin yaşı Elçinin yaşının 8 mislinə bərabərdir. Gəlin qeyd edək. Əgər Ayşənin yaşı Elçinin yaşının 8 mislinə bərabərdirsə, deməli biz Elçinin yaşına x, Ayşənin yaşına onun 8 mislini, yəni 8x verəcəyik. 4 il sonra Ayşənin yaşı Elçinin yaşından 4 dəfə çox olacaq. Biz bilirik ki, əgər bizə 4 il sonra deyirsə, həm Elçinin, həm də Ayşənin yaşının üzərinə 4 gəlməliyik. Niyə? Çünki insanlar paralel böyüyür. Əgər Ayşən böyüyürsə, eyni qədər Elçin də böyüyəcək. Gəlin bunların hər ikisinin yaşının üzərinə 4-ü gələk və 4 il sonrakı yaşlarını tapaq. Bizə nədir? 4 il sonra Ayşənin yaşı Elçinin yaşından 4 dəfə çox olacaq. Əgər Ayşənin yaşı çox, Elçinin yaşı azdırsa, biz hər zaman demişik ki, azı artırıb çoxa bərabər edəcək. Yəni 4 dəfə çox olduğu üçün Ayşənin yaşı, o zaman biz Elçinin yaşını 4-ə vurub Ayşənin yaşına bərabər edəcəyik. Artıq tənliyimizi qurduq. Tənliyimizi qurduqdan sonra biz Ayşənin yaşının rəqəmləri cəmini tapmaq üçün tənliyimizi həll etməliyik. Gəlin tənliyimizi həll edək. 8x üstə gəl 4 bərabərdir. 4-ü hər iki tərəfə vurub mötərizəmizi açacağıq. 4x üstə gəl 16. Sonra x-ları bir tərəfə, məlumları isə digər tərəfə yığacağıq. 4x bərabər olacaq 12-yə, x da bərabərdir, 12-ni 4-ə böləcəyik, 3 tapacaq. Deməli, x-imiz 3-üymüş. Əgər x 3-dürsə, biz Ayşənin yaşını tapmalıyıq. Ayşənin indiki yaşı 8x-dir. Yerinə qoysaq, 8 vur 3 bərabərdir, 24 olacaq və 24-ün rəqəmləri cəmi də 2 üstə gəl 4 bərabərdir, 6 olmuş olacaq. Düzgün cavabımız D variantı. İkinci sualımızın izahına keçək. Muradın yaşı xanımın yaşından 4 vahid böyükdür. Deməli, bir Murad var, bir də xanım var və Muradın yaşı xanımın yaşından 4 vahid böyükdürsə, biz Muradın yaşını, daha doğrusu xanımın yaşını x, Muradın yaşını isə ondan 4 vahid böyük olan x üstə gəl 4 yazacaq. Muradın 7 il əvvəlki yaşı. Gəlin Muradın 7 il əvvəlki yaşını tapaq. Əgər Muradın indiki yaşı x üstə gəl 4-dürsə, 7 il əvvəlki yaşı bu yaşdan 7 çıxacaq ki, 7 il əvvəlki yaşını tapaq. Xanımın 17 il sonrakı yaşından, xanımın indiki yaşı x-dirsə, 17 il sonrakı yaşı x üstə gəl 17 olacaq. 2 dəfə kiçik olarsa, hansı kiçik oldu? Muradın 7 il əvvəlki yaşı, xanımın 17 il sonrakı yaşından 2 dəfə kiçikdir. Deməli, Muradın yaşı kiçikdir. Əgər Muradın yaşı kiçikdirsə, biz demişik ki, kiçiyi vurub böyüyə bərabər edəcəyik. Muradın yaşını tapın. Gəlin də tənliyimizi həll edək. Əvvəlcə mötərizənin içini hesablayaq. Burada biz 4-dən 7-ni çıxanda qalacaq mənfi 3. Yəni çıx 3 bərabərdir. X üstə gəl 17-yə. Mötərizəmizi vurub açsaq, 2x çıx 6 bərabərdir. X üstə gəl 17. Daha sonra məlumları bir tərəfə, məçulları bir tərəfə yığırıq. 2x çıx x bərabərdir. 17 üstə gəl 6. Çünki bilirik ki, yer dəyişəndə işarə də dəyişir. Yer dəyişəndə, yəni bərabərliyin sağına soluna keçiriləndə. 2x-dan x çıxacaq. X bərabərdir. 17-nin üstünə 6 gələcəyik. 23-ə. X-imizin 23 olduğunu bildik. Biz Muradın yaşını tapmalıyıq. Muradın yaşı isə nədir? X üstə gəl 4. Yəni 23 üstə gəl 4-dür. O da bərabər olacaq 27-yə. Muradın yaşı 27, yəni C variantı imiş. Üçüncü sualımıza baxaq. Atanın 38 yaşı var. Gəlin yazıq. Ata 38. İki oğlun yaşları cəmi isə 22-dir. Baxaq, iki oğlun yaşları cəmi deyirsə, yazırıq oğul 1, oğul 2. Bunların yaşları cəmi bizə 22-ni verir. Bunu da qeyd edirik. Ayrı-ayrı neçə yaşlar olduğunu bilmirik. Ona görə də, belə deyək də, hərəsinə ayrı bir yaş qeyd edə bilmərik. Lap cəm 22 olsa belə, məsələn, bəzən olur ki, 18, 4 yazılır. Haradan bilirik ki, hansının 18, hansının 4 var və yaxud da ki, haradan bilə bilərik ki, birinin 10, birinin 12 yaşı var. Elə biz cəm olaraq qeyd edirik. Neçə ildən sonra
Neçə ildən sonra görəndə nə edirdik? Neçə il olduğunu bilmədiyimiz üçün üzərinə x gəlirik. Və hər, belə deyək də, hər bir insanın üzərinə x gəlməliyik. Çünki biz bilirik ki, insanlar paralel böyüyür. İstər kiçik olsun, istər böyük. Və burada da 22-nin üzərinə düşünürük. 22-nin üzərinə x gəlməliyəm. Amma bir şey var. Axı bizdən 2 oğlun yaşını cəmi verib. Bu birinci oğul, bu da ikinci oğul. 2 oğuldu və hərəsi x qədər böyüyür. Deməli, birinci oğlumuz x qədər artacaq və bu cəmin üzərinə gələcək. Çünki yaşlarının cəmi də artır, əgər özlərinin yaşı artırsa. Və bu da ikinci oğlun x-i. Fikir verdiysə, oğlanların yaşları cəmi neçə ildən sonra deyəndə 22 üstə gəl 2x olacaq. Çünki 2 nəfərdilər burada. Artıq bunu tapdıq. Nə deyir bizə? Neçə ildən sonra? Atanın yaşı oğlanların yaşları cəmindən 10 vahid çox olar. Hansı çox oldu? Atanın yaşı. Deməli, biz atanın yaşını yazırıq. 38 üstə gəl x. Və oğlanların yaşını yazırıq. Cəmini daha doğrusu. Və bizə deyir ki, neçə ildən sonra atanın yaşı çox olar 10 vahid? Əgər atanın yaşı 10 vahid çoxdursa, deməli, biz oğlanların yaşının üzərinə bu 10-u gəlməliyik ki, atanın yaşına bərabər olsun. Çünki atanın yaşı çoxdur. Oğlanların yaşı isə az olur. Bunu hesabladıqda, yəni tənliyimizi hesabladıqda 38 üstə gəl x bərabərdir. 22 ilə onu topladıqda 32 üstə gəl 2x. Daha sonra məlumları bir tərəfə, məlçuları bir tərəfə yığırıq. Deməli, 2x çıx x olacaq. 38 çıx 32 olacaq. 38-dən 32-ni çıxdıqda bizə verəcək 6 bərabərdir. 2x-dən x çıxanda x qalacaq. Deməli, x-imiz neçəyə bərabər imiş? 6-ya. Elə bizdən də bunu soruşur ki, neçə ildən sonra? Biz də tapdıq ki, 6 ildən sonra. Düzgün cavab A variantı. 4-cü sual. Fəxriyə İlahədən 3 dəfə böyükdür. Gəlin qeyd edək. Burada Fəxriyə, burada da İlahə. Əgər 3 dəfə böyükdürsə, deməli İlahənin yaşı x, Fəxriyənin yaşı isə ondan 3 dəfə çox, yəni 3x olacaq. Əgər Fəxriyə 2 il əvvəl, İlahə 1 il sonra doğulsaydı, aha, bu cümlənin əvvəlcə gəlin tənli hissəsini quraq, görək. Əgər Fəxriyənin 3x yaşı varsa və Fəxriyə 2 il əvvəl doğulursa, təbii ki, Fəxriyənin yaşı artacaq. Belə düşünək də, 2004-cü ildi bir insan 2 il əvvəl, yəni 2002-də doğulmuş olsaydı, yaşı nəyəcəkdi? Təbii ki, artacaqdı. Biz bilirik ki, doğulmada əvvələ gediriksə, yaşımız artır. O zaman 2 il əvvəl dediyi üçün, deməli, biz Fəxriyənin yaşını 2 il artırmalıyıq. İlahə isə 1 il sonra doğulsaydı və düşünürük, 1 il sonra, yəni 2004-də doğulan bir insan 2005-də doğulursa, təbii ki, yaşı bir vahid azalacaq. Deməli, sonra olanda yaşı azalırsa, biz də İlahənin yaşından biri çıxacaq. Fəxriyə İlahədən 4 dəfə böyük olardı. Fəxriyə İlahədən böyük olardısa, bilirik ki, İlahə kiçikdir. Və nə qədər 4 dəfə fərq var bunların arasında. Biz də demişik ki, hər zaman azın yanında oluruq. Azı nəyəsə vururuq ki, və yaxud da azı nəyəsini topluyuruq ki, çoxa bərabər eləyik. Burada 4 dəfə dediyi üçün elə biz də İlahənin yaşını, yəni az olanı 4-ə vurub, Fəxriyənin yaşına bərabər edirik. Gəlin bunu hesablayaq. 3x üstə gəl 2 bərabərdir. 4-ü hər birinə vurub açırıq. 4x çıx 4. Və burada dediyimiz kimi məlumları bir tərəfə, məçulları bir tərəfə yığacaq. 4x çıx 3. Burada da 2 üstə gəl 4 olur. 6 da bərabərdir x-a. Deməli, biz nə tapdıq? X 6-ya bərabər imiş. Gəlin baxaq. İlahənin 3 il sonrakı yaşı neçə olacaq? Baxırıq. İlahənin hal-hazırda 6 yaşı var. X yaşı varsa, deməli, x-imiz 6-dırsa, İlahənin 6 yaşı var. Və 3 il sonrakı yaşını istəyirsə, 6-nın üzərinə 3-ü gəlib, tapacaq ki, İlahənin 3 il sonra 9 yaşı olmuş olar. Düzgün cavabımız B variantı. 5-ci sual. 5 yaşında olan qız. Gəlin qeyd edək. Burada ana var və qız var. Qızın 5 yaşı var. Ananın yaşına çatanda, ananın hal-hazırda neçə yaşı olduğunu bilmirik. Ona görə də biz, əgər qıza 5 yaş vermiş isə, ananın yaşını x götürəcəyik. Və deyir ki, qız anasının yaşına çatanda, yəni qız böyüyüb x yaşına çatanda, çünki ananın hal-hazırda x yaşı var, qız da böyüyür ananın yaşına, yəni x-a çatır. Anası 51 yaşında olacaq. Deməli, qızın x yaşı olanda anasının 51 yaşı olmuş olacaq idi.
Bunu qeyd etdik bizə verilənlər və bizə deyir ki, buna əsasən ananın yaşı indi neçədir? Biz bilirik ki, insanlar arasında olan yaş fərqi heç vaxt dəyişməz. İstər 10 il keçsin, istər 5 il əvvəl olsun və yaxud da istər ana və ya qız olsun, eyni yaşda olan insanlar olsun, fərqi yoxdur. Yaş fərqi heç vaxt dəyişməz. Niyə? Çünki insanlar paralel böyür. Biri böyüyəndə təbii ki, o biri də böyüyəcək və yaş fərqi dəyişməz qalacaq. Biz də bunu bilirik və bilirik ki, qızla ananın da yaşı neçə olur olsun fərq dəyişməyəcək. Bu zaman biz bunların fərqini bir-birinə bərabər edə bilərik. Yəni, ananın yaşına qızın yaşını çıxırıq, bərabər edirik. Gələcəkdəki ananın yaşından qızın yaşını çıxırıq, 51-dən də x çıxırıq. Bunların fərqi bir-birinə bərabər olur və hesablayaq. Məlumlar bir tərəfə, məhçullar digər tərəfə. 51 üstə gəl 5 olacaq və x-in üzərinə x gəldikdə 2x bərabərdir 56-ya, x də bərabərdir 56-nı 2-yə bölürük 28-ə. Tapdıq ki, x-imiz 28 imiş və bizdən ananın indiki yaşını soruşur. Fikir veririk ki, ananın indiki yaşı x-dir. X-imiz də neçədir? 28. Deməli, ananın indi elə 28 yaşı var. Düzgün cavab Y variantı. 6-cı sual. Kərimin yaşının Qədirin yaşına nisbəti 9-da 5, yaşları cəmi isə 70-dir. Gəlin baxaq. Kərimin yaşının Qədirin yaşına nisbəti. Nisbət nədir? Bölmə deməkdir. Biz də bunu kəsr formasında yazdıq. Neçəyə bərabərdir? 9-da 5-ə. Bunu qeyd etdik. Görürük ki, Kərimin yaşının qarşısında 5, Qədirin yaşının qarşısında isə 9 var. Elə bunları əvvəlcədən Kərim və Qədir qeyd etsək, Kərimin yaşına qarşısında 5 var deyə 5x, Qədirin yaşında qarşısında 9 var deyə 9x qeyd edirik. Bu, yəni dəyişməzdir. Heç bunu nisbət formasında yazmasaq da, kəsr formasında yazmasaq da baxırıq. Kərimin yaşı 5x, Qədirin yaşı 9x olmuş olacaq. Və bunların yaşları cəmi 70-dir. Yəni, 5x üstə gəl 9x bərabər imiş neçəyə? 70-ə. Çünki Kərimin yaşı 5x-dir, Qədirin yaşı 9x və cəmi 70 olduğunu bizə zaten şərtdə verir. Və 14x bərabərdir 70-ə, x də bərabərdir 70-i bölürük 14-ə. Bu da edər 5. X-imizin 5 olduğunu tapdıq. Bizə nə deyir? Onların yaşları fərqini tapın. Yaşları fərqini tapmaq üçün mən əvvəlcə onların yaşlarını tapmalıyam. Kərimin yaşı 5x-sa, biz gətirib buradakı bu x-in yerinə 5 qoyub hesablayaq. 5 vur, x-imiz 5 idi. Deməli, 5 vur 5-ə edər 25. Kərimin yaşının 25 olduğunu tapdıq. Qədirin yaşını tapmaq üçün 9x. 9 vur, x-i tapdıq 5. 9-u 5-ə vurduq. Bu deyilər 45. Deməli, Qədirin yaşında 45 olduğunu bildik və bizim bunların fərqini istəyir. 45-dən 25-i çıxdıqda cavab edər 20. Düzgün cavabımız C variantı. 7-ci sual. Sənubər doğulanda anası 24 yaşındaydı. Gəlin qeyd edək. Sənubər və anası. Gəlin, bunların yerlərini elə yazaq ki, anası və Sənubər olsun. Sənubər doğulanda anası 24 yaşında idi deyirsə, deməli Sənubərin x yaşı varsa, anası hər zaman bundan 24 yaş böyük olacaq. Çünki onların arasındakı yaş fərqi 24-dür. Yəni, ana hər zaman yaş fərqi dəyişmir deyə qızından 24 yaş böyük olacaq. O zaman Sənubərin yaşı x olarsa, biz anaya bundan 24 yaş çox, yəni x üstə gəl 24 verəcəyik. Sənubərin indiki yaşı, yəni x, anasının yaşından 5 dəfə azdır. Yəni, əgər burada Sənubərin indiki yaşı anasının yaşından 5 dəfə azdırsa, biz anasının da yaşını qeyd edirik və görürük ki, Sənubərin yaşı azdır nə qədər 5 dəfə. Əgər Sənubərin yaşı azdırsa, biz hər zaman demişik ki, azı artırıb çoxa bərabər etməliyik. 5 dəfə olduğu üçün Sənubərin yaşını 5-ə vurub ananın yaşını bərabər edirik. Bu zaman bunu hesabladıqda x-ları bir tərəfə, məlumları bir tərəfə yığacağıq. Olacaq 24, 4x bərabərdir 24-ə, x də bərabərdir 6-ya. Bunu tapdıq ki, x-imiz neçə imiş? 6 imiş. Bizdən nə istəyir? Sənubərin indiki yaşının, Sənubərin indiki yaşı neçədir? 6-dır, çünki x-ə bərabərdir. 3 misli, gəlin baxaq, Sənubərin indiki yaşının 3 misli neçə olacaq? 18. Ananın indiki yaşından neçə vahid azdır? Ananın indiki yaşını tapmaq üçün burada yerinə qoyuruq. X üstə gəl 24 idi, x-in yerinə 6-nı qoyduq. 6 üstə gəl 24, bərabərdir 30-a. Deməli, anamızın indi 30 yaşı var. Və bizdən nə istəyir? Sənubərin 3 il sonraki yaşı ilə ananın indiki yaşının
fərqini, yəni ki, biri o birindən nə qədər azdır deyirsə, deməli fərqini tapırıq. 30-dan da 18-i çıxdıqda düzgün cavabımız 12 olacaq, yəni D variantı. 8-ci sual. Ananın yaşı uşağın yaşından 3 dəfə böyükdür. Ananın yaşı, uşağın yaşı. Uşaq X olarsa, ananın yaşından 3 dəfə çox. Yəni 3X olacaq. 8 il sonra ananın yaşı uşağın yaşından 2 mislindən 4 vahid çox olacaq. 8 il sonra dedimi? Gəlin, hər birini 8 yaş artıraq. Çünki uşaq 8 yaş böyüyəndə, ana da 8 yaş böyüyəcək. 3X'in üstünə də 8 gəlirik. X'in üstünə də 8 gəlirik. Hər birini 8 yaş böyütdük. Nə deyir? Ananın yaşı, uşağın yaşının 2 mislindən, uşağın yaşının 2 misli dediyi üçün biz 2-yə vuracaq. 4 vahid çox olacaq. Kimin yaşı çox olacaq? Ananın yaşı uşağın yaşından çox olacaq. Bu zaman biz azın üzərinə, yəni kiçik olan uşağın üzərinə bu 4 yaşda gəlib bir-birinə bərabər edirik. Demişik ki, hər zaman azın üzərinə gəlib çoxa bərabər edəcəyik. Bunu başqa formada belə də yazmaq olardı. Çoxdan o 4-ü çıxıb azı da bərabər edə bilərdik. Yəni bir şey bilək ki, əgər bizə 2 yaş arasında olan fərqi verirsə, onları bərabərləşdirmək üçün ya az olanı artırıb çoxa bərabər edirik, ya da çox olanı azaldıb aza bərabər edirik. Yəni digər tərəfdən, digər formada da yazanlar düzgün yazmış olacaqlar. Amma rahat olanı azı artırıb çoxa bərabər etməkdir. 3x üstə gəl 8 bərabərdir. Biz vurub açırıq mörtərzəmizi. 2x üstə gəl 16 və sonda da üstə gəl 4-ü qeyd edirik. Daha sonra hesablayaq. 3x üstə gəl 8 bərabərdir. 2x üstə gəl 20-yə 16 ilə 4-ü topladıq. Məlumlar bir tərəfə, məhçullar digər tərəfə. Çıxırıq 2x-i bərabərdir. 20-dən də çıxırıq 8-i. X də bərabərdir 12-yə. X-in 12 olduğunu tapdıq. Bizdən nə istəyir? Ana və uşağın hazırki yaşları cəmi. Gəlin hazırki yaşlarını tapaq. Uşağın indiki yaşı 12. Ananın indiki yaşı 3/12. Yəni 36-dır. Və bunların cəmini istəyir. 36 ilə da 12-ni topladıqda düzgün cavab 48. B variantı olacaq. 9-cu sualımız. Türkan'ın yaşı İsmail'in yaşından 4 dəfə çoxdur. Türkan və İsmail. X İsmail'in yaşı olanda Türkan'ın yaşı bundan 4 dəfə çox, yəni 4x olacaq. 8 il sonra, dedimi 8 il sonra, deməli hər ikisi 8 yaş artacaq. Türkan da 4x'in üstünə 8 gəlsə 8 il böyüyəcək, İsmail də 8 il böyüdü. 8 il sonra Türkan'ın yaşı İsmail'in yaşından 2 dəfə çox olacaq. Dedik ki, nə edirik? Azın artırıb çoxa bərabər edirik. Az İsmail'in yaşıdır. Bu zaman İsmail'in yaşını vururuq 2-yə. Bərabər edirik Türkan'ın yaşını. İndi Türkan'ın neçə yaşı var? Gəlin baxaq. 4x üstə gəl 8 olduğu kimi qalacaq. Bərabərdir. 2x üstə gəl 16 olacaq. Bunu da hesabladıqda 4x çıx 2x. 16 çıx 8. 2x bərabərdir 8-ə, x də bərabərdir 4-ə. X-imizin 4 olduğunu tapdıq və Türkan'ın yaşını tapmaq üçün yerinə qoyacaq. 4-ü də vuracaq x-a, yəni 4-ə. Düzgün cavabımız 16. A variantı olacaq. Sonuncu sualımıza baxaq. Ata oğlundan 25 yaş böyükdür. Ata və oğul. Oğlun yaşı x-dirsə, ata da bundan 25 yaş böyük. Yəni x üstə gəl 25 olar. Atanın yaşı oğlunun yaşına böləndə, yəni atanın yaşını x üstə gəl 25-i bölürük oğlunun yaşına, yəni x-a. Natamam qismət 5 bərabərdir 5 və qalıq da 1 alınır. Qalıq da 1-ə bərabərdir. Biz bilirik ki, qalıqlı bölmədə bölünən, baxaq, bu bölünəndir, bu böləndir, natamam qismət qalıq. Bilirik ki, qalıqlı bölmədə bölünənin neçə olduğunu tapmaq üçün bölən və natamam qisməti bir-birinə vurub, üzərinə qalığı gəlirik. Bu da bərabərdir bölünənə, yəni x üstə gəl 25-ə. Hesabladıqda məlumlar, məhçullar digər, yəni bir-birindən ayrılır, hərəsi bir tərəfə yığılır. Çıx x bərabərdir 25, çıx 1. 4x bərabərdir 24-ə, x də bərabərdir 6-ya. X-in 6 olduğunu tapdıq, atanın yaşını tapın deyəndə gətirib atanın yaşını yerində hesablayacaq. Atanın yaşı x üstə gəl 25-dirsə, 6 üstə gəl 25 bərabərdir 31 olacaq. 31 də bizim hansı variantımızdadır? Y variantında. Gəlin hesablayaq görək, doğrudan da atanın yaşını, oğlun yaşına böləndən atanın qismət
5, qalıqda 1 alınırmı? Oğlun yaşı da 6'dır. 31'i 6'ya böləndə doğrudan da 5, qalıqda 1 eləyir. Deməli, cavabımız düzgün alınıb. Suallarımız bu qədər əziz müdavimlər. Əgər video sizin üçün yararlı oldusa, videonu bəyənməyi, paylaşmağı, fikirlərinizi rəy bölməsində bizimlə paylaşmağı unutmursunuz. Əlavə olaraq bizim digər sınaqlarımızdan ödənişsiz dərslər və video izahlarından xəbərdar olmaq istəyirsinizsə, 055-527-2599 menecer nömrəsi ilə və ya miq@face Instagram hesabı ilə əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər. Gələn videolarda görüşənə qədər. Hələlik!